Elmlər Akademiyası metrosunun çıxış istiqamətindən başlayaraq, Bakı Dövlət Universitetinin qarşısı daxil olmaqla, yol boyu sağ və sol istiqamətdə taksi kimi fəaliyyət göstərən eləcə də şəxsi avtomobillərin yolu kəsərək qanunsuz parking etməsi, həmin istiqamətdə hərəkət edən marşrut və digər avtomobillərin sərbəst hərəkətlərinə ciddi əngəllər yaradır. Ərazidə yaranan dəhşətli tıxaclar sərnişin avtobuslarında interval sistemində də öz təsirini göstərməkdən yan keçmir. Salam. Salam. İşiniz uğurlu olsun. Sağ olun. Burada bax, yolun sağında da solunda da avtomobillər parking edib. Bu sizin gediş gəlişinizə maneçilik törədir mi? Törədir. Törədir. Nə deyə bilərdiniz? Nə deyim mən? Yəni, tədbir görülsəydi, sağ, sol avtomobillər, şəxs avtomobillər dayanıb durur. Görülsəydi, yaxşı olardı. Burada yolların hər iki tərəfində avtomobillər dayanır. Bunlar sizin gediş-gəlişinizə maneçilik törətmir mi? Təbii ki, törədir. Bu barədə nə demək istəyərdiniz? Qaydalara riayət eləmək, çünki zınaq qoyulub orada, amma riayət eləmirlər. Çox insan saxlayır maşını orada. Bu yolun sağında, solunda avtomobillər dayanır. Bu sizin gediş-gəlişinizə maneçilik törətmir mi? Valla törədir, nə qayraq, kimə dərdimizi deyək, törədir də, bu daha üzü də görürsünüz. Mən deyək, budur, günümüz budur. Bunlar olmasa yaxşı olar. Yəni, hər gün bu vəziyyətdədir? Hər gün bu vəziyyətdədir, bəli. Yəni, sürə bilmirik, rahat geçə bilmirik. Belə sıxlıq yaranır, tıxac olur. İnşallah olmasa daha yaxşı olar. Bakı Dövlət Universitetinin qarşısındakı əcaib mənzərə ərazisinin tam nəzarətsiz olduğunu isbat edir. Bu əraziyə təyin olunmuş yol patrul xidməti vəzifə borcunu yerinə yetirməkdə görəsən nədən çəkinir? Nəzarəti gücləndirməkdə onlara mani olan nədir? Çəkilişimizdən xəbər tutan yol patrul xidməti əraziyə gələrək vəziyyəti gözdən pərdə, müvəqqəti nizamlamağa çalışsalar da orada hər gün eyni mənzərə olduğu kimi davam edir.